Laçında ilk əmək yarmarkası təşkil edilib. Əsas məqsəd böyük qayıdış proqramı üzrə Laçın rayonunda köçürülən sakinlərin məşğulluğuna dəstək tədbirlərinin davam etdirilməsidir. Əmək yarmarkasında müxtəlif sektorlardan olan və Laçında fəaliyyət göstərən 16 müəssisə üzrə 200-ə yaxın vakansiya təqdim edilib. Aktiv məşğulluq tədbirində iştirak edən şəxslər işğaldan azad olunan ərazilərdəki vakansiyalar haqqında məlumatlar əldə edib, uyğun iş yerləri üzrə müraciət etmək imkanı qazanıblar. Həmçinin iştirakçılara agentliyin aktiv məşğulluq tədbirləri ilə bağlı məlumat verilib. Əmək Fəaliyyətinin Sosial Müdafiəsi Nazirliyi, Qastunkom və Xüsusi Nümayəndəliyin birgə təşkilatçılığı ilə burada 15-dən artıq dövlət qurumunun nümayəndələri, o cümlədən bütün ərazilər üzrə xüsusi nümayəndəliklərin nümayəndələri iştirak etmişdir. Ərazidə olan peşə hazırlığı potensialı və bununla bağlı görüləcək işlərə dair müzakirələr aparıldı. O cümlədən də ümumilikdə müzakirə mövzularının əsasında işğaldan azad olunmuş ərazilərə köçürüləcək və köçürülmüş vətəndaşların peşə hazırlıqlarına cəlb olunması istiqamətində atılacaq əməli addımlar və bu tədbirlərin genişləndirilməsi istiqamətində müvafiq müzakirələr aparılmışdır.